Keçən gün mübariz mənsubova məxsus Məhəmməd Əmin Rəsulzadə adlı gəminin xəsarət alması ilə bağlı xəbərlər yayılmışdı. Bugün iş adamı Mübariz Mənsubov bu məsələyə münasibət bildirib. Stat. Sizə son xəbərlər verim. Məhəmməd Əmin Rəsulzadə gəmisini vuran Doric Warrior gəmisi barəsində İstanbul Prokurorluğunda cinayət işi açılıb. İstintak gedir. Gəmi barəsində isə həbs qəti imkan tədbiri seçilib. Əminəm ki, dünənki hadisədən sevinən bəzi adamların nurdan məhrum olan üzləri daha da qaralacaq. Şadlıqlarından çürük və dayaz fantaziyalarını işə salıb, gah yazıblar ki, gəmi yüklüdür, gah da yazıblar ki, gəmi köhnədir. Gülürəm bu yazdıqlarınıza. Bunların toquşmayla nə əlaqəsi var? Gəmi köhnədir yazırsınız. Mən yoruldum deməkdən ki, gəmi tankeridir və bütün yeni və müasir standartlarla quru yük gəmisinə konversiya edilib. Yəni, Məhəmməd Əmin Rəsulzadə gəmisi o qədər yenidir ki, hətta bəzilərindən daha uzun ömür sürəcək. Məhəmməd Əmin Rəsulzadə adı nədənsiz əvvəl ağır gəldi. Siz özünüzdən soruşun ki, bu ad üçün siz nə etmisiniz? Bu gəmi çox böyük bir şirkətlə müqavilə bağlamışdı və buna əsasən gəmimiz ilk yükünü daşımaq üçün səfərə hazırlaşırdı. Arzunuzu ürəyinizə qoyacam, çünki 3-4 günə gəmi yenidən hazır olacaq. Haşiyəyə çıxıb bir mühüm məsələni də vurğulamaq istəyirəm. Məndən tez-tez soruşurlar ki, nəyə görə məhz indi gəmiyə Məhəmməd Əmin Rəsulzadə adı qoyulur? Cavab çox sadədir. Palmali şirkəti hələ 1996-cı ildə aldığı Omsk adlı gəminin adını dəyişərək Məhəmməd Əmin Rəsulzadə qoymuşdu. Yəni, Palmalinin də ilk 5 gəmisindən biri Azərbaycan xalqının dahi liderinin adını daşıyıb. Sonradan bu gəmi Ken Shipping şirkətinə satıldı. Ona görə yazdığınız mənasız xəbərlərə görə minnətdaram. Sayənizdə gözəl cavabınızı da aldınız. Söz qalmadı sizə deməsinlər. El gözü tərəzidir və sadə insanlar sizin çirkin əməllərinizə qarşı yığdıqları nifrət, qəzəb dolu sözlərlə bir daha sübut etdilər ki, bu tərzdə sizin mənəviyyatınız, kişiliyiniz, mənliyiniz sıfırdan yuxarı qalxmağa qadir deyil. Siz deyirsiniz ki, gəmilərə görkəmli şəxsiyyətlərin adlarını verməklə özümü reklam edirəm, amma bunu bilin ki, mən sizin səviyyənizdə deyiləm. Mən hər zaman nə qədər ki sağam, vətənimə, xalqıma xidmət edəcəm. Bu qədər ucuz olmayın. Bir müharibədirsə, onu da kişi kimi aparın. Belə ucuz və əskik metodlarla deyil. Mənim adım Mübarizdir. Mən mübarizəni sevirəm. Bunu unutmayın. Statın sonu.